Öd kisəsi polipi öd daşı xəstəliyindən sonra ən çox rast gəlinən öd kisəsi xəstəliyidir. Öd kisəsi polipi kisə divarında mənfəzə doğru inkişaf edən törəmədir, əsasən xoşqəstəli olur. Bu xəstəlik əlamətlərsiz keçir, adətən ultrasəs müayinəsində aşkar edilir. Öd kisəsi polipi aşkar olunduğu halda tədbir görülməzsə, öd kisəsi xərçənginə gətirib çıxarma riski yüksəkdir. Belə ki, 0,5 cm-dən kiçik poliplər ultrasəs müayinəsi vasitəsilə nəzərdə saxlanılır. 0,5 cm-dən böyük və böyümə sürəti yüksək olan poliplərin əməliyyat olunması vacibdir. Əgər sizdə də öd kisəsi polipi aşkar olunubsa, dərhal həkimə müraciət edin.